uşaq vaxtı inanırdım ya buna. Birinci izləyən çıxıb təsirinə düşmüşdüm. Ay, bu bilsən nədir? Qurana ölmüşəm də gülməkdə. Bax indi bax bu xan kimi aktyorluq elə adam axtarıram. Fikirləmə. Yox, biz burada yox, rahat ol yəni sən. Hə, çəkiş elə. Burada görmədiyim olmaq yoxdur da. Bütün firmalar hər gün burdadır. Bir reklam da götürün də mə. Afsuz HD mədəm hamısı burdadır. Bir dənə burdan izləyicilərə deyim. Mən bu söyüşmə canavarlığımı bunlar yaradı. Nə belə edirsə? Allah ki, birini çəkir. Bir dəqiqə, bir dəqiqə. Kəsməyin, düzləri danışıram. Danış. Sö? Mənə vəziyyət. Şükür səndə. Şükür. Böyük bir aradan sonra tək oturmuşsan. Cəmlisiz. Heçə videoda, la, gözlə görüm. 10 videodan sonra cəmlisizəm. Belə daha rahatıyım şey. Sıxmaz. Yo, oturmağa rahatdır, amma Cəmilin də öz yeri var da indi. Video E yazıbsız, bax. Orada video mat. Yəni, təkcə düşdüm. Yəni, salam necəsən falan? Yəni, dəfə salam onu istəndirəcək. Onu stoluna zorla. Divan mı? Şef edir, arxasında peçi. Peçi Rövşən belə idi. Rövşən yazıb, verirdi, stol orada qıvrınırdı. Haa, belə qalmışdı. Buna bak. Hayır, hayır. Çekil, çekil. Fenerbahçe Spor Klub. Niye canlıyım da? Şimdi ben o sualı ben sana vermeliyim. Niye çağırmınız da? Zor edildi sonra. Bir daha atı oğlum. Tepki edildi. Sağ olun. Adı ne Zeyd? Sağ olun kardeşim. Zeyd. Allah sağ olun. Sağ ol, Allah razı olsun, sağ ol qədər, sizə qismət olsun inşallah. Qulaqcıq lazım, sana lazım. Nə bilirsən təsəcək, bəlkə sizin aşıq lazımdır. Takıram, belə-belə. Belə, nə reklam etsin, tez reklam. Nə reklam etsin, yox ortada, o belə yox. Yox, belə. Ortada, yox ortada. 5 saniyə vaxt verin, belə. Elvin, bu laf yaxına götür qardaşım, buradan görsən meydi. Arxa çör, nömrə düşsün. 5 saniyə göstərin. Qardaşım, arxa da düşsün, nömrədir. Çox göstərdim. Qəşəng. Saniyəsi. Əli qırıldı uşağın. Qəşəng. Saniyəsi 5 manat. Qardaşım. Saniyəsi 25 manat sandırır. Ha indi belə qoyursan, ha indi video dəqiqə. Qalsın da görsən məni. 10 dəqiqə olsa. Görsən məni, yoxsa nə görsən, çıxılı qapqara deyirəcə. Yaxşı. A, sıfır mübarəkdir qardaşım. Qaraj şey tapmısınız. O 2 həftədə təsdiqlədi. Ha, ölür ayam. Aşağıda hesab nömrəmi yazacağam, mənim şey eləyin. Donate eləyin. İndi bir yarışma bölümümüz olacaq. Yarışmalarda sən həmişə favorisən. Bir dənəsində iştirak elədiyim üçün. Bir də bir eləyim. Bizim köylü çuvalar olaraq necə? Bomba. Bax, bir dənə 7 dolar istəyirəm. Qoy bütün yolu baxım. Köylü 60-70-80. Əla, hamısına hər gün baxıram. Hər gün? Hər gün. Cəmi 2 dənə kimi baxmışam. Qaynana, bir də şey arşın malına. Göşəm. Yox. Baxmamışam çoxusuna. Baxmışam bir dənə seyirli xalata. Bir qalan sirdir nədir, ona baxmışam, vüsü yox, ikisinə. Bilməsən, çox utanacaq, ona sənə gələm. 7 dənə... Azərbaycan filmi demək. Harda mı? Sənə 7 dənə filmdən qısa fragmentlər göstərir, sən həmin çünadan tapmağa çalışırsın. 7 dənə çünadan da, məsələn, tapanmadan bir dəfə mənə ipucu istəmək haqqım var. 7 dənədən bir dənə, hə? Yaxşı. Nə deyim? O, qanım bura çıxıb, ala. Yox, ehtiyac yoxdur. Başladıq. Seyirli xalat. Sehirli xalat deyilmiş. Gedirlər gələcəyə. Hələ o gələcəyə çatmamışıq, bizi ekskursiya Ayaza da aparmayıblar. Kaş bizdə də olaydı belə xalat. İrəvana gedirik. Sehirli xalat. Rika. Mənə çitrə qulubdu. İşvara. Xalat da, sehirli xalat. Görmə, ha gedirlər. Aya bu. Ha? Aya bu bilsən nədir? Qurana ölmüşəm də gülməkdə. Bax indi bax bu xan kimi aktyorluq elə adam axtarıram. Nə o səsdə bu səsdə baxsan sən can. Pişə? Pişə. Adı nə idi? Gözüb davrat qaydım. Alt. Deməli birincisi. Sehirli. Sehirli xalat. İntel. Qaynana. Ha, qaynanadır bu. Çıxan nə çıxan? Qaynana. Deyir, gəlin mənə həm süpürgəmdir, harada qoysam, onu tuturum oldu. Pul ananda, doktor ananda. Bəli, in qəffid.
Qaynana. Mən nə dedim? Mənim sözüm qanundur. Ən sevdiyim 2-3 filmdən biridir. Çox maraqlı çəkilib məncə. Aktyorlar çox yaxşıdır çünki. İndi bunu qovurdu yəsən. Obisin gətirdi, obisi gəldi. Başını oynatırdı, qaynanatdadır. Zarafası bizim rəhmətliyin də belə bir şey var, sandıq var sənin. Bax geyib belə qabağında oynayırdın, verirdi geyib marajlardım məndə sənə. Fişi Yox, biz burada yox, rahat ol yəni sən. Hə, çəkiş eləyəm. Arşınma alalım. Yox. Abi deyik. Olmasın bu olmasın. Şunun adı neydi Allah yadından deyəm bir dəqiqəm. Görüm kızı mənə verirsən ya yok. Vermezsen gelip bir ayrı kız alarım. Diyerem olmasın bu olsun. Ha olmasın bu olsun. Vermezsen gelip bir ayrı kız alarım. Diyerem olmasın bu olsun. Aysa olmasın bu olsun. Olmasın bu olsun. Olmasın bu olsun. Məşədi baktı da. Olmasın bu olsun. Çox gizli kadr seçmişsək, kinonun adını belə deyir kadrın için. Məşədi Batis kimdir bilmirəm, prosto gidin. Ooo, pula boy. Özü sən nə boy? Nə boy deyə, palaz qulağıdır. Doğrudur, ancaq neyin emək olar? Hər gəl biraz cavan olsaydın, onda bu işlər üçün ucuz tamam olardı. Amma hey ki, qoca... Ucuzsın. Bir nəfər daha komment yazmış ki, Ramin söyləsə daha yaxşı olar. Elə həmin adam idi da. Söyüş söymək, bir dənə burdan izləyicilərə deyim. Mən bu söyüş söymək canavarlığımı bunlar yaradı. Birinci çəkilişdə gəlmişəm, nə belə edirsən? Allah ki, birinci çəkiliş, bir dəqiqə, bir dəqiqə, aaa. Hə, birinci çəkilişdə gəlmişəm, bu içində su var. Olmur da, kəsməyin, düzləri danışıram. Danış, mən birinci çəkilişdə gəlmişəm, oturmuşam dalda, içəridə çəkiliş gedirdi. Sabirlə idim. Sabir deyirdi ki, bax, hər bir şeyimiz var, bir dənə söyüş söyən yoxdur. Mən də dedim ki, söyüm də, nə tərk istəyirsiniz? Ondan sonra da gəlbini deyirsiniz ki, söyüş söymək. Yəni, sabir edib də. Sizin də bəyəndiniz ki, qarşı çıxmadınız da. Sabir edib də. Sabir, Rövşən, Qara, üçü də edib. Bunun adı ki, məndədir. Məndən vəkilər nə qədər toplayıb? Axırda. Ya olmadı sanki. Əhməd bəy, Əhməd bəy. Əhməd aradadır. Sizin kağızınız Mirzə Səfərdədir. Aa, bu kino Allah haqqını bilirəm. Gəl çıxıb başıma otur. Bütün gün bu səhnəni paylaşırlar. Hansı kinoda indi onu tapa bilməyəcəm bəy. Nə geyin geyin. Çox karizmatik. Mirzə. Axırıncı aşırım. Deyil. Axırıncı aşırım neydi o? Sən yəqin məni yaxşı tanımırsan Mirzə. Səsin tonunu gördüm. Mən Əhməd bəyəm. Bu atları yəhərdə indi. Parisdən bir ay olar qayıtmışam. Mən Əhməd bəyəm. Əhməd Arbadırsız. Deyil, bilirəm. Bu səhnəni hamı bilir. %100 deyirəm. Doğrudan Həsən ağanın qohumusam. Həsən ağa. Sən Allah Həsən ağanın qohumusam. Sən Allah Həsən ağanın qohumusam. Vallahi Həsən ağanın qohumuyam. Sən Həzrət Abbas. Həsən ağanın qohumusam. Həzrət Abbas haqqı Həsən ağanın qohumuyam. Qabağa asaddan salmışdı. Tapma tapı deyirəm. Sən Həsən ağanın qohumu şeydi. Onda gəlməyin boynuma. Həsən ağam qovumu deyir ya. Ay, bu replik yadımdadır. Xatırlamadım. Ama bir dəqiqə fikirləşim də, bəlkə bilirəm. Yox, bilmirəm. Qətiyyəm bilmirəm. İndi deməlim ki, baxdığım iki kino vardı. Həm də bir sehirli xalata baxmışam uşaq vaxtı. O qədər yəni, baxmamışam başqa. Bu 7 video arasında bir dəfə ipucu istəmək haqqım var. İpucumu bundan yana istifadə eləmək istəmirəm. Seçim çox istəmirəm. Kinonun adını biraz fikirləşmək vaxt ver. Ya tapamayacağım, nədir? Nədir, yadından çıxıb. Kinonun iki adını anasını desən qədər. Oy, buyurun. Şey ver mənə, nə verirdin? Dəyir, qəbətən üstü. Hə, ver. Ver də, ha? O səhnədəki hamın başında o var. Həsində hamın başında yoxdur, amma baba kişinin başında var. Bak görsün ipucun da düzdür, mən nə bilim? Ya bunu dedim deyindir, bu kişinin başında var. Baba? Biz papa. Kim adı papaqdır? Məzələnir. Baxmamsan? Yo, bəlkə də baxmırsan, prosto papaq söhbət səhər. Biri papaqdır, biri də evlənmək istəməndir. Ata, şimdi evlənmək barədə mən... Əhməd aradadır. Atağıb mənim öz barədə. Əhməd aradadır. Atağıb yazır eləməyəcək sanki. Üzü yaparmışıq. Ayıbdır. Ayıbdır. Şey deyir mi, kızı vırırlar, kör olur o? Yedin üzüyü Bir de bizim kinolarda bu var. Mesela izlediğim kinolar hakkında değil. Sen izleyirsen sonra kabağına çıkan da yine izleyirsen. Telefonu kız. Evlenmeyeceğim. Bu. Sana Şirin oğlu Şirin ki diyorlar. O sağ kulaklarından
divara mı kıyaram? Əhməd Arda. Dey, mahtar, deyilmə. Al, uçancı məni. Əhmədin ana tölməyib, könə qadın. Əhməd Arda'dır. Keşə. Dört qal. Qorxma. Deyəl. Hər də zorba gəlirəm. Çünan nə idi? Bilmədi. Əhməd hardadır? Çünan biraz baxmışam, bilsən nədir? Hansı kanalda verirdilər? Rayona qohumlar gəlmişdi, onlar baxırdı, məcbur baxırdı. Baxanda ilə baxmışdım, gəlirlər Bakıya, Əhməd axtarırlar, o da. Əhməd aradadır. Ay, sor, telefonçı qız bu olmalıdır. Ay, telefonçı qız biri çıxsın. Bura bax, bəlkə soruya qal. Liftçi qız! Oha! İlk dəfədən daha sonra olacaq. Bizə nəyə görə? Mən Asfəndə bir dəfə lift... Mənim lift bravam var. Platforma qalxan lift var. Mənim şey liftçi qız deyirəm. Lifti mən qaldırdın, sabah din qaracan çək sən öyle. Gön 7-ci qatına. Kinonun adı elə budur, gön 7-ci qatına. Akşam çağı, sahil bağı. Ben de ışıklara gördüm onu, ala gözler baktı geçti, yüreğimi aldı geçti. Adından çıkmadı. Telefonçu kız. Ya. Değil. Bir damızı yakınlaşmışsan. Ne, liftçi kızdı. Aferin. Hakikaten. İndi deyəcəm, çox qəribə çıxacaq, belə kinomuz olduğunu bilmirdim. Bunu izləyəcəm mütləq, çünki heç bilmirdim ki, liftçi. Telefonçu kızı eşitmişəm. Doğrudan liftçi kızdı ki, onun adı. Adın ne demiştin? Telefonçu kız deyicin sen. Telefonçu kız. Düz gelmişsin. Düz gelmişsin dedi. Düz gelmişsin. Öpücü deyin de düz gelmişsin. Birinci sözü değiş. Piyanoçu kız. Liftçi kız. Düz. İpucumu istifade edeyim de. Ha. Filmin seçildiği mekan. Arad. Lift. Lift. Lifti kimde arayın? Lift yor. Kız. Lifti idare edeyim kız. Yok. Kız lift yor. Birinci mekanı de sonra. Lift kız. Liftçi kız. Liftçi kız da liftçi kız. Yaxşı ipucu ver. Bunu da istifadəyəm. Kadr hansı məkanda keçilir? Mənə deyil. Dəniz. Yox, yəni kadrın çəkildiyi məkan haraydı? Nəyin için de çəkildilər? Lifti. Aha. Burada indi lifti idarə edilmiş miydi? Liftçi kız. Lift. Tapmışsaydır ha. İpucu verdim. Aaaa, əşəy zəhbət qardaşım, pəsə Kinan adı biraz mənə şeylədi deyəm. Hə, bildim. Uzaq sahillərdir. Nə, nə beləliyisən? Mikhailoğlu. Bura, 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 mənim bir zabitlə 9-un yarısında görüşüm var, bura. Mehdi'dir də, Mehdi Şeyncadə. Bilmirəm axı bu Kinanı, axırıncı açırım. Hapşır da bura. Hapşır da bura, eyni şey deyirəm, mi bura. Fransızlar okşuyor. Sağ ol Anjelika. Sözlerini eşittik. Bu kinanın sonunda Mikhail ölür ha. Birinci baxanda, neçə yaşımda baxmışam bilmirəm. O qədər təsirinə düşmüşdüm. Bir də fikirləşirdim ki, şeydən səhnə qoyarsınız. Ögey anadan. Gələn. Yadından çıxıb ya, Mehdit də bu. Dem nə? Allah, nə idi? Özündən əminəm, bəyat edin. Bir dəyəm, kinə baxan kimi deyirəm, adı yadından çıxıb. Allah, adı nədir? Adı nə idi ona? Mikhailo, dala bu Mikhailo da başqa da var bunun. Mən bir Mikhailo demişəm buna. Hə, dada. Başlıq hərfində. Yenə başladı, başlıq hərfində. U. Amma ipucu vermədi, vermədi. U. Yansın ipucu vermişəm, sadəcə. Bilmirəm. 9-u yarısında. Səninlə tanışacağım. Tanımıram mən. Baxmamışam axı, oradan biləm. Mən fikirləş də. Heç nə. Deyim yoxsa? Deməni, deməni, tapanmayacaq. Ya boş-boşu olan adını axtarmıyor. Uzaqlarda. Nə uzaqlarda söhbət olur? Aha. Sər yadımdan çıxdı. Tapsan sən gözəl. Nə uzaqlarda da? Tapa bilmirsən, sən deyə. Yo, gözəl. Yəni, sən heç bir bilirəm. Film mənim. Evə sal, zəng yoxdur bir də. Ərdən rəkatlarım var. Uzaq sahillərdə. Sahildədir, de sən o. Uzaq sahillərdə, Mikhailov. Hə də Mikhailov, mən Mikhailov getmişdim. Altı xalından başa vurdum. Ən azından nə öyrəndi? Nə öyrəndi? Adlarını öyrəndi. Bəli, uzaq sahildə. Bir də səsim sırf tanıdır. Harada var belə kanal? Harada var belə kanal? Həm öyrədir, həm əyrəndirir. Belə, bir çıxan oldu. Altı.
Birini bilmədiyim üçün çox üzüldüm. 6 kalıbdan başladım. İlk sıranı paylaşsam. Nəfər oldu? 2 nəfər 6-6-dır. Neyəcəyik? Udan qonaqlığı. Bu nə söhbətdə? Allah bir hər dəfə udan qonaqlığı verir. Cırırsan adamı, bir dəfə şikayət almışsınız. Bir dənə şey yoxdur. Söhbət, bu nə söhbətdə? Allah bir dəfə şikayət almışsınız. Yaxşı, udan qonaqlığı verdi, yaxşı da yaxşı. Kim verəcək? Kim verəcək? Qarəz verdi. Hə, Qarəz. Mən verirəm. Orxanın Bu qədər. Bu qədər. Səsini eşsə. Söz demək, onu demək istəyirəm ki, izləyicilər, baxın da, bu qədər əziyyət çəkirik, bir baxın da, nə olar ki? 1300 abunədə videoya baxış gəlir 600. Bu nədir, bir zəhmət olmasa girin baxın da, ha? Əsəbləşirəm, düzdür, izləyicilərə əsəbləşmək olmaz, onlar bizim hər şeyimizdir, amma nağayraq, indi baxın da, ha? Yazığa qalxı, bu qədər əziyyət çəkirik. Xəngələ gedənmirik. Xəngəlimiz də mənə dərsi. Pul gəlsə xəngələ də gedər. İzləyicilər, mən o deyən bilmirəm də bir sürü deyən bilmirəm. İzləyicilərə heç nə özləmə qatılım. Gələn gücdə gələcək. Bax şu yaxama vurub gələcək. Köf, kofta gələcək. Ne deyirsən? Koftamı çıxardasın sən elmə. Vurub gələcək bana. Nətə vurub gələcək? Nəsə axmaq şəxsən. Özləmə qatılım.